Dünən sosial şəbəkədə Milli Şuranın Zoom iclasından görüntülər yayımlandı. Milli Şuranın idarə heyətinin üzvlərinin bəziləri LGBT fərdlər haqqında ayrı-seçicilik etdiyi, təhqir bildirdiyi görüntülər ictimaiyyət arasında rezonansa səbəb oldu. Bəzi ictimai və siyasi fəallar da bu mövzuya öz radlarını bildirdilər. Biz də bununla bağlı Milli Şuranın idarə heyətinin üzvü Gültəkin Hacıbəyli ilə müsahibə hazırladıq. Bu görüntülər sosial şəbəkəyə necə düşə bilərdi? Aydındır ki, bu bir xüsusi xidmət orqanlarının əməliyyatının nəticəsiydi. Bir mənalı olaraq deyirəm ki, biz həmin toplantıda heç bir çəkiliş etməmişik və Qənimət bəyin orada səsləndirdiyi fikirlər zarafat xarakterlidir. Çünki biz həmin toplantının əvvəlində bu qərara gəldik ki, deməli, İctimaiyyətə Milli Şuranın Koordinasiya Mərkəzinin fəaliyyəti ilə bağlı mütəmadi məlumat vermək üçün deməli, hər toplantıdan öncə Qənimət bəy bir, hardasa bir 30-40 saniyəlik, bir dəqiqəlik səssiz görüntüləri çəksin və o görüntüləri sonra deməli, Azərbaycan saatında paylaşsın. Ancaq həmin iclasda biz onu etmədik. Qənimət bəy bunu etmədi. Çünki o Zoom toplantısının təşkilatçısı mən idim və mən Qənimət bəydən xahiş etdim ki, yəni o texniki baxımdan mən ona icazə verməli idim görüntülərin çəkilməsi üçün. Qənimət bəy bildirdim ki, Qənimət bəy bunu növbəti iclasda edərik. Orada bəzi texniki məsələlər var. Mən onları həll edim. Sonra növbəti iclasda lazım olsa bir 30 saniyəlik, 40 saniyəlik görüntü götürərsiniz. Əvəzində mən Qənimət bəyə skrinlər attım. Yəni həmin iclasda bizim o telefondan olan görüntülərin telefondan skrinlərini attım və dedim ki, əgər zəruri ehtiyac yaranarsa bu şəkilləri paylaşa bilərsiniz. Bilirsiniz, qismən razıyam. Çünki orada yalnız əslində mən bir ifadə səsləndirmişdim və həmin ifadə də mən sonradan da statusunda bildirdiyim kimi bu heç bir azlığa, heç bir qrupa aid olan bir aid edilən bir ifadə deyildi. Konkret o ifadənin ünvanı var idi və o ünvan olan şəxs uzun müddətdir mənə qarşı, Milli Şuraya qarşı ən aşağılayıcı fikirlər səsləndirən bir şəxsdir və onun mənimlə bağlı yazdıqları təhqirlər, böhtanların qarşısında mənim ona deyə biləcəyim ən yüngül bir ifadə idi. Əlbəttə mən başa düşürəm ki, bu ifadə hansısa bir qrupun deməli maraqlarına müdaxilə kimi nəzərdə tutula bilərdi. Ona görə də mən o həssas siyasi nəzərə alaraq dərhal bildirdim ki, yəni bu bir mənalı olaraq belə qəbul edilməməlidir. Bilirsiniz, çox təəssüflər olsun ki, belə bir yanaşma var ki, bəzi insanlarda bir yanaşma var ki, əgər sən LGBT təmsilçisənsə, sən qarşındakı insanı aşağılaya bilərsən, təhqir edə bilərsən. Ən mənim burada səsləndirə bilməyəcəyim formada şəxsən mən of şəkildə təhqir olunmuşam və bununla bağlı paylaşımlar da etmişəm. Yəni bununla bağlı həmin şəxsin səhifəsində paylaşımlar var. Yəni o mənim səsləndirdiyim ifadədən müqayisə edilməz dərəcədə ağır ifadələr səslənib mənim ünvanıma. Yəni bunu həmin şəxs edə bilər və bu normal qarşılanmalıdır. Amma mən o ifadənin 10 dəfə yüngül formasının ona cavab verəndə o mütləq bu LGBT-yə aid bir ifadə kimi götürülməlidir. Amma axı bunun onun o birisi seksual orientasiyasının bura nə aidiyyatı var? Onun şəxsi həyatının kimlə həyat qurmasının kimə nə aidiyyatı var? Şəxsən məni bu məsələlər maraqlandırmır və hesab edirəm ki, mənim şəxsi həyatımda heç kim maraqlandırmalı deyil və eyni zamanda onu da bir yəni bir liberal dəyərləri dəstəkləyən Azərbaycan-Avropa İnteqrasiya kursunu dəstəkləyən bir insan kimi həmişə liberal dəyərlərdən yana olmuşam. Yəni insan haqları sahəsində, yəni özüm dünya görüşünə görə bir belə deyək də sağ mərkəzçi hesab etsəm də, mühafizəkar hesab etsəm də, amma insan haqları məsələsində təbii ki liberal dəyərləri dəstəkləyirəm və hesab edirəm ki, insanların nə seksual orientasiyası, nə dini kimliyi, nə siyasi kimliyi, nə sosial mənsubiyyəti onlara münasibətdə nə keyfiyyət nişanı kimi dəyərləndirilə bilməz. Bu bir insanın nə əskikliyi deyil və eyni zamanda üstünlüyü deyil. Yəndirəm həmin şəxsin şəxsiyyəti ilə bağlıdır, onun mənə qarşı sistemli təhqirləri ilə bağlı idi bu. Ona görə də mən üzrxahlığımı paylaşdım sosial şəbəkədə və bildirdim ki, heç kim bunu öz üzərinə götürməsin, konkret bir insana aiddir. Amma istənilən halda, yəni sən qarşı tərəfə də hörmət hüququnu saxlamalısan və tutalım ki, mənim hansı bir azlığa aid olmamağım o demək deyil ki, mən buna görə təhqir oluna bilərəm və müdafiəsiz qalmalıyam. Yəni bu əsla demokratiyanın prinsiplərinə uyğun deyil. Cəmil müəllim artıq bununla bağlı
çox ciddi bir bəyanatla çıxış edib. Milli Şuranın sədri olaraq biz onun bəyanatını tam dəstəkləyirik. Mənim də bununla bağlı bir müraciətim var. Biz yəqin ki, bununla bağlı hüquqi prosedurlara başlayacağıq. Çünki bu doğrudan da böyük bir pozuntudur. Bu çox böyük bir saxtakarlıq faktıdır. Deməli, şəxsi həyata müdaxilə faktıdır və ən əsası, yəni Azərbaycanın siyasi fəaliyyətinin üzərinə nöqtə qoyacaq bir faktdır.